İyunun 20-sində Azərbaycan Respublikası Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi tərəfindən tikinti sahəsində qeyri-rəsmi əmək münasibətlərinin tənzimlənməsi mövzusunda təqdimat olub. Tikinti şirkətlərinin rəhbər və nümayəndələrinin qatıldığı tədbirdə Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədr müavini Ülvi Mehdiyev bu sahədə qeyri-rəsmi əmək münasibətlərinin qarşısının alınması, nəzarətin daha da gücləndirilməsi ilə bağlı görüləcək işlərdən danışıb. 28 apreldə Cənab Prezidentin fərmanı ilə tikinti sahəsində əmək münasibətlərində neqativ halların qarşısının alınması ilə bağlı bir fərman imzalandı və bu fərmanda Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinə konkret tapşırıqlar qoyuldu. Tapşırıqlardan biri həm Bakı şəhərində ilkin olaraq çox mənzilli yaşayış binaları tikən subyektlərin və həmin tikinti obyektlərinin elektron reyestrinin yaradılması tapşırılmışdır. Həmin elektron reyestr deməli artıq yaradılıb başa çatmaq üzrədir və biz həmin o elektron sistem vasitəsilə hər bir Bakı şəhərində harda tikinti obyekti var, o tikinti obyektini sifarişçisi kimdir, padratçıları kimdir və onlar əmək müqaviləsində işləyən şəxslərin sayı, kimliyi hamısı həmin sistem vasitəsilə müəyyən olunacaqdır və tikinti sahəsində bizim sistemdə qeydiyyatdan keçməyən, eyni zamanda Əmək və Sosial Müdafiə Nazirliyinin əmək bildirişləri sistemində qeydiyyatdan keçməyən, əmək müqaviləsi olmayan şəxslər müəyyən olunarsa, həmin tikinti subyektləri barəsində, sahibkarlar barəsində aidiyyatı üzrə inzibati tədbirlər görüləcəkdir. Dövlət Agentliyinin elektron xidmətlərinin inkişafı və sosial innovasiyalar şöbəsinin müdir müavini Fariz Cəfərov tikinti sahəsində qeyri-rəsmi əmək münasibətləri mövzusunda təqdimatla çıxış edib. Bildirib ki, Azərbaycanda tikilməkdə olan çox mənzilli yaşayış binalarının və həmin tikinti obyektlərinin inşası ilə məşğul olan fiziki və hüquqi şəxslərin üç hissədən ibarət elektron reyestri yaradılıb. Birinci hissəyə binalar və mənzillər, ikinci hissəyə əmək müqaviləsi və xidməti müqavilə ilə çalışan şəxslər barədə məlumatlar daxildir. Üçüncü hissəni isə video müşahidə, hesabatlar, səyyar monitoring vasitəsilə formalaşan məlumatlar əhatə edəcək. Sonda tikinti şirkətlərinin nümayəndələrinin sualları cavablandırılıb. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Elmin Laçınov, Azərtac.